Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hər birinizi salamlayıram. Gününüz xeyirli olsun inşallah. Bildiyiniz kimi dəyərli və fəzilətli Şəban ayındayıq. Şəban ayında çoxlu mübarək hadisələr baş vermişdi. O hadisələrdən biri də Höccət ibn Həsən İmam Zaman əleyhissalamın mübarək mövlududur. Bildiyiniz kimi Hicrətin 255-ci ilində Şəban ayının 15-ci günü İmam Zaman əleyhissalam dünyaya gəlmişdi. Bu münasibətlə istərdim bir sıra məsələləri ki, İmam Zaman əleyhissalamla əlaqədardır, siz əzizlərlə müzakirə edək. Lakin burada müəyyən anlayışlar var. Bu anlayışlar dəqiq və əhatəli müzakirə olunmalıdır. Anlayışlardan biri Məhdilik və yaxud Məhdəviyyət anlayışıdır. İslam ilahiyyatında iki növ Məhdəviyyət anlayışı var. Birinci, ümumi Məhdəviyyət adlanır, ikincisi isə xüsusi Məhdəviyyət. Ümumi Məhdəviyyət dedikdə nə nəzərdə tutulur? Baxın, bütün dinlər, bütün ayinlər, hətta zahirən biri-birindən fərqlənsə də, coğrafi cəhətdən ayrı-ayrı olsalar da, bu məsələdə müştərəkdirlər ki, dünyanın sonunda bir şəxs zuhur edəcək və yer üzərinə ədalət gətirəcək. Yer üzərini insanlar üçün təmin edəcək, ictimai rifah, ictimai asayişlə dolduracaq. Bu əqidə, bu etiqad İslama xas deyil. İslamdan qabaq dinlərdə olmuş, hal-hazırda da müəyyən ayinlər və dinlərdə var. İslam ilahiyyatında buna ümumi Məhdəviyyət deyilir. Amma xüsusi Məhdəviyyət dedikdə artıq İslamın təqdim etdiyi Məhdəviyyət nəzərdə tutulur. İslamın təqdim etdiyi Məhdəviyyət budur ki, bütün dinlərdə, bütün düşüncələrdə olan dünyanın son xilaskarı artıq məlum bir şəxsdir. İmam Həsən Əskəri əleyhissalamın övladıdır və dünyaya gəlib və insanların, bütün dinlərin, ayinlərin gözlədiyi şəxs budur. Demək, biz bir dəfə edə bilərik ümumi Məhdəviyyət barəsində danışaq, bir dəfə isə xüsusi Məhdəviyyət. Biz ümumi Məhdəviyyət barəsində danışmırıq, daha çox istərdim xüsusi Məhdəviyyət barəsində danışaq. Ümumən İslam tarixində Mehdilik anlayışı bir neçə mənada keçir. Onlardan biri, ümumiyyətlə, Mehdi sözü, yəni hidayət olunmuş şəxs, üstün şəxs mənasında verir. Məsələn, İslam tarixinə baxsaz, bir çox Əbbasi xəlifələrinin adı və yaxud ləqəbi Məhdi olmuşdur. Bu, ona görədir ki, insanlara inandırmaq istəyirdilər ki, ilk növbədə dünyanı xilas edən şəxs bizik, biz Allah tərəfindən hidayət olunmuşuq və s. Amma bu məna, yəni dünyanın son xilaskarı anlayışı kim tərəfindən və nə zaman işlənmişdir? Biz İslam təlimlərə baxanda görürük ki, heç şübhəsiz Mehdi sözünü xilaskar və nicat verən mənasında və axirə zamanda gələcək Peyğəmbər bunu öz əshabına açıqlanmışdır. Bu barədə həm Əhl-i Sünnə, hədis, təfsir qaynaqlarında məlumat var. Həm də Şiyə, Əhl-i Sünnə, hədis və sünnə, hədis qaynaqlarında var. O hədislərindən biri budur ki, Allah Rəsulü buyurmuşdur ki, Əl-Məhdi min vulidi, Məhdi mənim nəslimdəndir. Vəchuhu kəl-kəvqid-dur, onun üzü eyni ilə parlaq ulduz kimidir. Yəmlə'ul ərzə ədlən kəma muli'ət cəvurən. O, yer üzərini ədalətlə dolduracaq, necə ki, zülmlə dolmuşdur. Onun hakimiyyəti zamanı əhlus səma və təyru fil cəv, onun hakimiyyəti zamanı yərzi bi xilafətihi əhlus səma və təyr fil cəv, yəmlükü 20 sənə. Onun xilafəti zamanı bütün insanlar, hətta göydə uçan quşlar belə asayiş, aram və eyni zamanda
xoşbəxtlik içərisində yaşayacaq və hədisin sonunda buyurur ki, onun hakimiyyəti 20 il davam edəcək. Məhdəviyyət barəsində digər məsələləri inşallah sizlərlə müzakirə edəcək. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.